Salam, hörmətli müəllimlər. Faiz nisbət tənasüb bölməsindən test 9 ilə davam edək. Demək, A və B kök altında A və kök altında B ədədlərinin cəminin 20% onların fərqinin 120%-nə. Demək, kök altı A üzərinə gəlinsin. Kök altı B ədədinin 20%-ni tapanda neçəyə vururuq? 0.2-yə vururuq. Deyir, onların fərqinin 120%-nə bərabərdir. Yəni, kök altı A çıxılsın, kök altı B qırılsın 1.2. İndi bizə deyir ki, kök altı A'nın 2 misli ilə, yəni bunu 2-yə vururuq, 2 misli dediyinə görə, kök altı B'nin 5-də 1-nə fərqi deyir, çıxılsın 5-də 1, kök altı B 26-ya bərabərdir. Bizdən A minus B'ni soruşur. Əvvəlcə bunlara ortaq məxrəcə gətirək. 10 kök altında A çıxılsın, kök altında B bərabərdir. 5, 6, 30, 3 ya da 2, 5, 10, 13. Buradan da yazsaq 0, 10'da 2. Hər tərəfi ona vursam olacaq. Demək, baxın bu ikinci tənliyimdir. Bu da birinci tənliyi həlləməyə çalışıram. Demək, ona vursaq 2 kök altında A üzərinə gəlsin, 2 kök altında B bərabərdir. 12 kök altı A. 5'e de vura bilərdik. 5'e vursaydık daha yaxşı olardı. Demek 2, 5'im 10. 5'e vursaq bu 1 eləyəcəydi. Bərabərdir. Bu da 6 eləyər. 5'e vursaq kök altı A. 6 kök altı A minus 6 kök altı B. Digər tərəfə keçirsəm olacaq bu 5 kök altı A. Bunu da mənfi kök altında B'ni de sol tarafa geçirsem 7 kök altında B olacak. Bərabəri aldıq. Bir de bir bərabəri aldıq. İndi burada əvəzləmə aparıb yaza bilərik. Buna 5K deyərəm. Buna da 7K deyərəm. Gətirib yerinə yazsam 10 vurulsun. Kök altında A'nın yerine 7K çıxılsın. Kök altında B'nin yerine de 5K yazaram. Bərabəri 130A. 75. Demek 70, bu da indir 65K bərabərdir 130'a. K da bərabərdir 2 alırım. İndi bizden A minus B'ni soruşur. Kök altında B 5K olduğundan K'mızı da biz 2 tapışıq. Bu olar 10. Kök altında A da bərabər olar neçəyə? 2, 7, 14'ə. B'miz bərabərdir 100'dür. A'mız da bərabərdir 196'dır. Demek bizden A minus B'ni soruşur. 196'dan 100'ü çıxarsaq da eləyər 96. Doğru cevabımız B variantı. İkinci nömrəli tapışırıq. Alıcı eyni növ ayaqqabılar, çantalar, köynələrə müəyyən məbləğdə pul ödəyir. Çantaların qiyməti 4 dəfə artarsa, demək eyni növ ayaqqabılar, çantalara müəyyən məbləğdə pul ödəyir. Çantaların qiymətini 4 dəfə artarsa, ödənilən məbləq 5% artar. Köynəyin qiyməti 3 dəfə azalarsa, ayaqqabılara verilən pul məbləğin neçə faizini təşkil edir? Gəlin belə yazaq da. Olsun ayaqqabı, çanta, bir de köynəy var. Buna X deyirəm, buna Y deyirəm, buna da Z deyirəm. Deyir ki, əvvəl məsəl üçün bu qiyməti alıb, bunu da bərabərləyirəm 1-ə. Tutaq ki, 100%-dir. Normalde x plus y plus z. Deyir çantaların qiyməti 4 dəfə artarsa çanta y-i olsun 4y. Ödənilən məbləğ digərləri eyni qalır. Olurmuş 1,45. 45% artırma 1,45 olması deməkdir. Yəni 145%-i onda da çevirirəm. Deyir köynəyin qiyməti 3 dəfə azalarsa köynəy z bölünsün 3 olsun. Digərlərdə olduğu kimi qalırmış. Onda da deyir, ödənilən məbləğ 8% azalar. Yəni, onlar 0,92. Ayaqqablara verilən bu ümumi məbləği neçə faizini təşkil edir? Gəlin görək, indi burada nə edirik? Baxın, bu birinci ilə ikincini əvvəlcə bir-birindən çıxarsam. Olacaq 3Y bərabərdir 0,45-ə. Y də bərabərdir 0,15. Y-i tapdıq. İndi biz Z-i tapaq. Birinci bu tənlik ilə, yəni ən axırıncı tənlik ilə birinci tənliyə baxırıq. Yenə bir-birlərindən çıxartsaq, Z çıxılsın, demək 3-də 1 Z bərabərdir 0,8. Bu da eləyir 3-də 2 Z bərabərdir 0,8. Z də bərabərdir
0 tam %12. Z də belə aldıq. Bizə deyir ki, ayaqqabılar verilən pulun ümumi məbləği neçə faizini təşkil edir? Ayaqqabını tapmaq üçün 1-dən çıxardaram 0,15 ilə 0,12-nin cəmini. 1 çıxılsın 0,27. Bu da eləyəcək 0,73. Bunu da faizə çevirsən neçə faiz olar? 73 faiz olmuş olar. Doğru cavabımız B variantı. Baxın, bizdən ayaqqabını soruşurdu. Biz ayaqqabı x demişdik de, x'ı tapdıq. Ondan sonra da onu faizə çevirdi. Çünki deyirdi ki, ayaqqabılar verilən pul ümumi məbləğin neçə faizini təşkil edir? Ümumi məbləği biz 1 götürmüşdük de. Elə bir ki, belə yazdıq. 0,73-ü də 1'ə böləndə elə özü olduğu üçün bunu da faizə çevirəndə 73 faiz elədi. Üçüncü sual. Satıcı 1 kiloqlamı 5 manatdan 200 kiloqlam qoz aldı. Demek 1 kiloqlam 5 manatdırsa, 200 kiloqlam da qoz alıb. Qozu təmizlədikdən sonra kütləsinin 80%-i qədər qoz ləpəsi alındı. Demek 200 kiloqlam alıbsa, toplandı bu adam pul verib 1000 manat. Deyir 80%-i qədər qoz ləpəsi alındı. İndi təmizliyi görür ki, bu 160 kiloqlam 80%-i 200-ü vururuq, elə bir ki. 200 kiloqlamı vururam 0,8-ə. Bu da elə 160 kiloqlam. Bu təmizlədikdən sonra görürük ki, 160 kiloqlam var. İndi bu adam 200 kiloqlamı yox, 160 kiloqlamı qozu satacaq, ləpəni satacaq. Deyir, indi bu 1 kiloqlamı neçə manatdan satmalıdır ki, 20% gəlir əldə etsin. Yəni 160-ı elə bir x-a vurmalıdır ki, toplamda 1000 manat idi. Gəlir də 20% əldə eləmək istəyirsə, 1000 vururam 1,2-yə. Yəni 1200 manat pul götürmək istəyir bu ümumilikdə. X bərabərdir 1200-ü bölərəm 160-a. 1200-ü də böləndə 160, bu da eləyir 7,5. Demək 160 1 kiloqlamını 7,5 manatdan satsaydı, 7 manat 50 qəpikdən satsaydı, onda sonda 1200 manat pul olacaqdı. Yəni 1000 manat ödəmişdi almaq üçün, 200 kiloqlam almaq üçün 200 manat da gəlir əldə etmiş olacaqdı. Doğru cavabımız C variantı. 4-cü sual. 60% duz məhluluna həmin məhlulun çəkisindən 40 qram az olan su əlavə olunur. 60% duz məhluludur. Məhlulunu bilmədiyimə görə tutaq ki, deyirəm X məhlulundur. 60% dediyinə görə 0,6 X maddə dəyərində yazılmalıdır. Deyir, həmin çəkisindən, həmin məhlulun çəkisindən 40 qram az olan su əlavə edilir. Demək, suyu hara əlavə edəcəm, məxrəcə yazılacaq da, çünki məhlulun üzərinə əlavə olunur. X məhlul idi. Həmin məhlulun çəkisindən 40 qram az. Yəni X minus 40 su əlavə edildikdə. Yəni bu X-in üzərinə gəlir. Sürətdə də yazıram ki, deyir, sürətdə də 0,6 X. Burada heç bir dəyişiklik baş vermir. Çünki su əlavə edilib də. Yəni 40%-li məhlul olanlar. Yəni bərabər imiş bu 0,4-ə. Bunu hesablayaq. 0,6 X bölünsün. 2 X minus 40. Bərabər imiş 0,4-ə. 5-ə vursam, bu 3 eləyəcək. 5-ə vursam, bu 2 eləyəcək. Olacaq belə. 3x bərabərdir. 4x minus 80. X də bərabərdir. 80 alaraq. İndi, x-ı 80 aldı. Bu bizim məhlulumuz edir. Əvvəlki məhlulda duzun miqdarını tapın. Əvvəl məhlulumuz 80 idi. Maddə də, yəni duzumuz da 0,6x olduğundan 80 vururam 0,6-ya. Deyir 48 qram. Doğru cavabımız D variantı. 5 nömrəli tapışırıqa baxaq. Demək, x bölünsün y bərabərdir 2 bölünsün 5. Y bölünsün z bərabərdir 3 bölünsün 4 olarsa. İfadəsinin qiymətini tapın. İndi baxaq burada nəyə. Y burada 5-i göstərir, amma burada isə nəyi göstərir? 3-ü göstərir. Demək, elə bir ədəd seçməliyəm ki, yəni bu doğru olsun da y-i hansı ədəd göstərilməsi, yəni doğru olsun. X 5 ilə 3-ün əkubunu tapmaq lazımdır bunun üçün. X bölünsün y bərabərdir. Bunu 3-ə vuracağım. Sürət və məxrəcin olacaq 15, 2-3-üm 6. Burada da sürət və məxrəcin 5-ə vuracağım. 15, 4, 5-ümdə 20. İndi mən x bölünsün, y bölünsün, z deyim. Mən belə yaza bilərim. 6 bölünsün, 15 bölünsün, 20 nisbətində. İndi
6'ya x'e uygun 6k, y'ye uygun 15k, z'e uygun da 20k diyelim. X plus y plus z bölünsün. X plus y minus z ifadesi verilib. Demek 6'nin üzerine 15, üzerine 20 geleceğim burada. Burada ise 6'nin üzerine 15 gelip 20'sini çıxardacağım. Burada 1 kalacak məxrəcdə, sürətli ise demek 20, 30, 41. Doğru cevabımız 41 olar. C variantı. 6 nömrəli tapışırıq. Deyir 60% ile 50 litr duz məluna müəyyən qədər duz ve su əlavə edildikdə məlum faiz tərkibi dəyişmədi. 60% ile 50 litr deyirsə 50'nin 60% 0.6'ya vururuq. Eləyir. Demək 30. Demək maddə yerində yazacağım 30. Üzərinə deyir müəyyən qədər su ve duz əlavə ediblər. Tutaq ki duza deyirəm x. Məlum da 50'dir. Üzərinə gəlməliyəm həm x bir də y yazıram suya. Demək x'ımız duzdur. Y'imiz de burada su olsun. Deyir ki, faiz miqdarı dəyişmədi. Faiz tərkibi dəyişməzsə, demək onda 0.6'ya bərabər. Çünki əvvəl də 60% idisə, sonra da 60% olub. 60% olduğuna görə də 0.6'ya bərabər deyirəm. 30 plus x bərabərdir. 30 üzərinə gəlinsin. 0.6x plus 0.6y. Bununla bu gedər. Qalar burada nə? Demek 0.4x bərabərdir, 0.6y. Her tarafı 5'e vursam, 2x bərabərdir, 3y alırım. İndi bize başka da deyir ki, duz ve suyun birlikte çekisi 40 litrdir. Demek 40 litrdirsə, burada 2'ye vursam, 2x plus 3y bərabərdir, 80 alırım. 2x'in yerine 3y yazsam, olacak 6y bərabərdir, 80'e. Demek 2x bərabərdir 3y aldıq. 2'ye vursaq bu 2 olacaq. 2y burada da olacaq. Demek 2x bunun yerine yazdıq. Bir dakika. 2x plus 2y bərabər 80 oldu. 2x'in yerine 3y yazıram. 3y plus 2y bərabərdir 80'e. 5y bərabərdir 80 isə y də bərabərdir 16'dır. Doğru cevabımız y istirdi. Çünki bizə deyirdi ki, neçə litr su əlavə edildiyini tapın. Suya biz y demişdik burada və onu da 16 tapdıq. Doğru cevabımız A variantı. X faizli 70 litr spirt məhluna 15 litr spirt və 5 litr su əlavə edildikdə məhlu spirtin faizi 10% artar. Demek x faizli isə 40 litrin x faizini x'a bölüb 100'e bölüb. X'a vurub 100'e bölməliyəm. Bu da eləyir 0.4x. Maddə yerində 0.4x yazacağım. Deyir 15 litr spirt əlavə olundu. Bunun üzərinə gəlmək lazımdır. Da maddənin üzərinə gəlmək lazımdır. Və 5 litr su əlavə olundu. Məhlun yerində isə x faizli 40 litr idi. Üzərinə gəlməliyəm 15. Bir de üzərinə gəlməliyəm 5. Çünki bunları əlavə edib. Bərabərdir. Deyir ki, əlavə edildikdə məhlulda spirtin faizi 10% artar. X faizli idi, 10% artanda x plus 10 olmuş olur. Bunu da 100'e bölək, çünki faiz nə verir bizə? Demək, aşağıda yazacağım, 40'ın üzərinə 20 gəlsəm 60. Yuxarıda da yazmalıyım 0.4x plus 15 bərabərdir. 100'də x plus 10. Bu sıfırları açsam 4x plus 150 bərabərdir 6x plus 60, 2x bərabərdir 90'a, x da bərabərdir 45 alalım. İndi mənə deyir ki, x'ı tapın, x'ı da 45 tapdıq. Doğru cevabımız E variantı. 8-ci sual. X plus y bölünsün 4 bərabərdir y plus z bölünsün 5 bərabərdir. X plus z bölünsün 6. Və bizə deyir ki, x plus y plus z bərabərdir 30'dur. Nisbətin xassəsinə görə sürətdəkilərin cəmi bölünsün məxrəcdəkilərin cəminə. Bu ilə bərabərdir. Buna bir t desək, bərabərdir bir t ədədinə. Bizə də burada 2y, 2z, 2x eləyir. Və bu cəmi də bizə 30 verdiyindən 2 vurulsun 30. Bərabərdir. 4 plus 5 plus 6 da 15 eləyəcək. Bundan bu gedər qalar 4. Yəni t-miz 4-ə bərabərdir.
Bize sonra ne deyir? Deyir, x, y, z'in hasilini tapın. Demek ne eləyə bilərik? X plus y bölünsün 4 bərabərdir 4 isə x plus y bərabərdir 4 4'üm 16. X plus y 16'dırsa buradan z'i tapa bilərəm. Z'imiz bərabərdir 30'dan 16 çıxarsam 14'ə. Bunu 14 tapdıq. Z'i 14 tapdıq. İndi sonra y plus z bərabərdir 4 5'im 20'dirsə onda x'imiz bərabərdir 30'dan 20 çıxarsam 10. X plus z'miz 4, 6, 24 isə onda y'miz də 6'ya bərabərdir. Hamısını tapdıq. Bizdən x vırılsın, y vırılsın, z istəyir. 10 vırılsın, 6 vırılsın, 14. 840. Doğru cavabımız D variantı. 9-cu sual. X faizli 120 litr spirt məlumuna 15 litr spirt və su x litr su əlavə edildikdə məhlulda spirtin faizi 25% azalar. X-i tapın. X faizli 120 litr deyirsə 120-ni vururam x-a, bölürəm 100-ə. Bu da bərabərdir 1.2 x. Demək, spirt məhluluna 15 litr spirt əlavə olunur. 1.2 x üzərinə gəlsin 15 və x litrdə su əlavə olunur. Demək, 120 litr idi, üzərinə bir 15 litr gələcəm, bir də x litr gələcəm. Deyir, əlavə edildi, məhlulda spirtin faizi 25% azalar. Əvvəl x idi, 25% azalarsa x minus 25 bölünsün 100 yazıram, çünki faizdən verib. Bunu hesablayaq. Demək, 1.2 x üzərinə gəlsin 15 bölünsün, 135 üzərinə gəlsin x bərabərdir. Məxrəcdə 100, sürətdə isə x minus 25 yazaram. 100-ü 120, 1.2-yə vursam 122, üzərinə gəlsin 1500, yəni 1500 bərabərdir. Bunlar da vursam, demək, yaxşı ədədə gəmirik. 135x çıxılsın, kalkulatorla hesablayaq, demək, 25 vursam 135. 3375 üzərinə gəlsin x kvadrat minus burada yazıram 25x. İndi x kvadrat üzərinə gəlsin 135x-dan 120x çıxarsam 15x və 3375-in üzərinə də gələcək 1500. Eləcə 4875 bərabərdir 0 yazaram. Deyir x-i tapın. Bizə burada nə ilə x lazımdır? Demək, baxaq, yoxlayaq görək. Baxın, kökləri burada cavablarla da yoxlaya bilərsiniz. Diskriminantla da eləyə bilərsiniz. Bu 75 ilə 65-in hasilidir. 75 ilə 65-in hasilidir. Hansı biri mənfi olmalıdır? Çünki cəmlər mənfi edilibsə, demək bax, görə burada nə səhv eləməmişik. Çünki 75 vurulsun 65. 4875 alınır, bəli. Çünki burada hansısa biri 75 müsbət olmalıdır. Baxaq bir də. Demək, vurduq buna sonra 135 çıxılsın. Hə, burada minus 25x də var. Minus 25x olduğuna görə bu olacaq mənfi 10. Köklərdən biri mənfidir, çünki bu hasil mənfi olubsa, budur mənfi olan. Çünki cəmləri müsbət ədəd olub, 10 olub. Bayaqları səhv yazmışdıq. Demək, mənfi 65, burada mənfi 25x var idi, yaddan çıxmışdı bu. Demək, 75 və 65-dir, x da, yəni 75-dir, çünki mənfi ədəd götürənməli. Doğru cavabımız D variantı.
10-cu nömrəli tapşırıq. 488 boya kütlələri M, N və K olan 3 maddənin qarışığından alınır. Qarışıq üçün istifadə edilən maddənin kütlələri M bölünsün, M bərabərdir 4 bölünsün 5-dir. M bölünsün, K bərabərdir 1 bölünsün 3-dür. Baxın, burada M, N 5-i göstərir, burada 1-i göstərir. Demək, 5-ə tamamlasaq, bu 5 olar, bu da 3-5-im 15 olar. İndi nisbəti yaza bilərim ki, M bölünsün K bərabərdir 4 bölünsün, 5 bölünsün 15 yazaram. İndi deyir ki, qarışıq üçün istifadə edilən kütlələr, aha, bu qədər də almış boyaların kütlələri 1200 kiloqram olarsa, demək 4-ün üzərinə 5, üzərinə 15 gəlsəm, eləcə 24 hissə. 24 hissə. Bir hissənin qiymətini tapmaq üçün 24-ə bölərəm. Bu da eləyər 50. Bir hissənin qiyməti 50 imiş. İstifadə edilən K və M maddələrinin kütlələ fərqini tapın. K ilə M-in fərqini istəyir bizdən. 15-dən 4 çıxardaram 11. 11-i də 50-yə vursam. 5, 5, 0, yəni 550. Doğru cavabımız A variantı. Tərkibində spirt və suyun miqdarı eyni olan məhlula. Təkmili spirt və suyun miqdarı eynidir. 0.5, 0.5-dir. Götürək 0.5x, bunu da götürək 0.5y, x daha doğrusu, ikisi. Suyun və spirtin miqdarı eyni olan məhlula 30 litr 80% spirt məhlulu dökülür. Demək 0.5x, üzərinə gəlməliyim 30-un 80% 24. Burada eləyəcək 0-da bu məhlulum x götürmüşəm də. X-in üzərinə gəlməliyəm 30. Əlavə edildikdə 60% məhlulanıb. Yəni 0.6-ya bərabər olmalıdır bu. 0.5x üzərinə gəlsin 24 bərabərdir. 0.6x üzərinə gəlsin 18. 0.1x bərabərdir. 24-dən 18 çıxarsaq 6. X də bərabərdir 60 olaraq. İndi bizdən nə soruşur? Deyir, əvvəlki məhluda məhlulun miqdarını tapın. Məhlulu x götürmüşdü. Çünki 0.5, 0.5 yarı-yarı bölmüşdü. Eyni idi miqdarlar deyə. X-imizi istəyir bizdən 60. Doğru cavabımız C variantı. Demək, 12-ci sualda ədədin bütün toplanların hər bir vurğunu 1% artırsa, ədədi nə qədər artar? A ədədi bərabərdir 1 vurulsun 2, üzərinə gəlsin 2 vurulsun 3, üzərinə gəlsin 3 vurulsun 4, üzərinə gəlsin n vurulsun n plus 1 yazılıb. Deyir, ədədin bütün toplanını hər birini vurğunu 1% artırıram. Bu olur 2, bu olur 3. Digərində bu olur 3, bu olur 4, 4, 5 və nəhayət n plus 1, n plus 2 olur. Bunu deyirəm, tutaq ki, 1B ədədi. Baxın, B-dən anı çıxarsam nə baş verəcək? Bu olacaq mənfi 1 vurulsun 2. Bunlar gedəcək. Qalacaq sondakı. Üzərinə gəlinsin. N plus 1 vurulsun N plus 2. Bərabərdir. Mənfi 2 üzərinə gəlinsin. N kvadrat üzərinə gəlsin 2. N üzərinə gəlsin N. Üzərinə gəlsin 2. Bu 2 ilə mənfisinə müsbətə gedər. N kvadrat plus 3 ilə alınır. Doğru cavabımız E variantı. On üç də eynisindəndir. Baxaq. 3 vurulsun 4, üzərinə gəlsin 4 vurulsun 5. Üzərinə gəlsin 5 vurulsun 6, üzərinə gəlsin n plus 2 və n plus 3. Deyir ki, bütün toplanan hər bir vurğunu 2% azaltsaq. Azaltsaq deyəndə 1 vurulsun, bu da olur 2. Sonra bu olacaq 2, bu olacaq 3. Bu olacaq 3, bu olacaq 4. Və nəhayət bu olacaq 2% azaltdığımızda n plus n. Bu da olacaq n plus 1. İndi bu ədədə 1B ədədi deyirəm. İndi B-də yenə də baxın B ilə A-nı çıxartdım. Bununla bu gedəcək. Buradakı ilə buradakı gedəcək və bundakı ilə içərdəki gedəcək. İndi nə qalacaq? Qalacaq 1 vurulsun 2, üzərinə gəlsin 2 vurulsun 3, üzərinə gəlsin. İndi n plus 1, sonra gəlir, demək ardıcıl gəlir də 3, 4, baxın 4, 5. İndi olmalıdır nə? N plus 1,
n plus 2 ve nihayet n plus 2 n plus 3. Ama bunlar mənfi ilə olacaq çünkü çıxardırdıq içindən. Demek 2 üzerine gelsin, 2 üçün 6 çıxılsın, bunu hesablayaq, n kvadrat plus 2n, 3n üzerine gelsin ki, çıxılsın yenə də n kvadrat plus 3n, 5n, 2 üçün 6, bərabərdir. 8 çıxılsın, n kvadrat minus 3n, üzerine çıxılsın ki, çıxılsın n kvadrat, çıxılsın 5n, üzerine gəlinsin, yox. Yenə də çıxılsın 6. Bərabərdir. Mənfi 2n kvadrat çıxılsın 8n. Üzərinə gəlsin ki. Burada minus 2 də var. Baxın, bununla bu gedir. Mənfisiyle müsbəti gedir. Qaldı belə. B minusa bərabərdir. Mənfi 2n kvadrat minus 8n. Bizdə lazımdır ki, deyir, adədi nə qədər azalar. A ədədi nə qədər azalıb? Yəni A minus B-ni tapmalıyıq da. 2N kvadrat plus 8N. Bu qədər azalıb. Çünki demək, A-dan B-ni çıxardıram. Qalan nədirsə? 2N kvadrat plus 8N qalır da. Demək, o qədər azalmış. Çünki B ədədimiz bizim kiçik bir ədəd eləyir. Hər vurğu azaldırır axı ona görə. A'nın nə qədər azaldığını soruşduğuna görə A minus B'ni tapmalıyıq. Doğru cavabımız C variantı. 14-cü sual. Demək, mağazada olan 3 növ meyvənin satış qiyməti uyğun olaraq 2 bölünsün 5 bölünsün 8 nisbətindədir. Satıcı uyğun olaraq birinci növ meyvənin qiymətini 25%. Demək 25%-dirsə bu. 2-ni vuracağım 1,25-ə. İkinci növ meyvənin qiymətini 20% artırır. Bu olur 5 vurursun 1,2. Üçüncü növ meyvənin qiymətini neçə faiz aşağı salmalıdır ki, meyvələrin ümumi qiyməti dəyişməsin. Demək 2 vurursun 1,25. Üzərinə gəlinsin. 5 vurulsun 1,2 üzerine gelsin. 8 vurulsun 2 beraber olmalıdır. 2 üzerine 5,15'e. İndi hesaplayaq bunu. 2 vurulsun 1,25. Bu olacak 2,5. Üzerine gelsin. 6 üzerine gelsin. 8 2 beraberdir 15. 15'den çıxardaram 2,5'i. Onu da çıxardaram 6'ını. 8 2 beraberdir 6,5. Bunu da bölsək 8-ə edir 81 tam %25% faizə çevirdim birbaşa. İndi bu qədər faiz elədi. Demək bu faizə vurmalıydımsa, deyir ümumi qiyməti dəyişməsin. Neçə faiz aşağı salınıb ki, bu qiymətə vurublar həmin bu 8-i. Demək 100%-dən çıxardıram 81 tam %25%-i. Bu da eləyəcək, demək, 18 tam %75%. Doğru cavabımız E variantı. 15-ci sualda mağazda olan 4 növ meyvənin satış qiymətləri uyğun olaraq 2, 3, 6 və 10 nisbətindədir. Satıcı uyğun olaraq 1-ci növ meyvənin qiymətini 30%, 2-ci növ meyvənin qiymətini isə 40% artırdı. Bu oldu 1,3, 2 vurulsun 1,3. İkinci növü isə 40% artıbsa, 3 vurulsun 1,4 olsun. Üçüncü növü meyvənin qiyməti isə 5% aşağı salıb, 6 vurulsun 0,95. Dördüncü meyvənin qiyməti neçə faiz aşağı salmalıdır ki, 10 vurulsun 2, yenə də eyni tip məsələdir. 2-ni vururam 1,3-ə eləyir 2,6. Üzərinə gəlinsin 4,8. Üzərinə gəlinsin, demək 6-nı vuraq 0,95-ə. 5,7 üzerine gelsin 12. Beraber olmalı da evveldeki nisbətlerin qiymətinə. Demek 2 üzerine 3, 5, 15, 21. 12 beraberdir. 21'den çıxardaram 2,6'ını. Sonra 4,8'i. Ve bir de 5,7'ini.
eləyir 7,9. X də bərabərdir. 7,9'u bölərəm ona, eləyər 0,79, yəni 79%. İndi bizə deyirdi ki, meyvələrin ümumi qiymətinin neçə faiz? Satıcı döncü və meyvənin qiymətini neçə faiz aşağı salmalıdır ki, meyvələrin ümumi qiyməti dəyişməsin? Burada neysə səhv elədi. Bir də baxaq. D 5% aşağı salıbsa bu olub 0,95. Bu da 12 kastı. Üzərinə gəldi 5, 15, 21 eləməlidir. Bu 1,10'da 3, 1,10'da 4. Demək 1,10'da 4'ü 3'ə vuranda 4,10'da 2 eləyir. Sistem burada səhvim olub. 7,10'da 9'dan da mən çıxartmalıyam. Demək, üzərinə gəlməliyim daha doğrusu. 0,10'da 48 yazmışdıq da 0,10'da 6'ını 8,10'da 5 eləyir. Bu da yəni 0,85. Yəni 85%. 85%-ə vurmuşuqsa neçə faiz aşağı salınıb? Yəni 100%-dən 85%-ni çıxardarıq, elə 15%. Doğru cavabımız D variantı. 16-cı sual. 30%-li duz məhlulunun 7 litrini kərəm turşusu üçün istifadə etdilər. Demək, məhlul tutaq ki, X-dir. 30%-li deyirsə, bunun 0,3X-i maddədir. 7 litrini kərəm turşusu üçün istifadə ediblər. İndi məhlul əvvəl x idi, 7 litrini götürürlərsə x minus 7 qalıb. İndi qalanını isə xiyar turşusu üçün dökmək üçün qaynatdılar. Məhlul qaynatdılar üçün 300 litr su buxarlandığından 40% məlum alıb. Əvvəlcə mən burada maddəni yazmalıyam. Demək x minus 7% ümumiyyətlə məhlul qalmışdı. Məhlul qalmışdısa, indi bunun belə deyək də 30%-i yenə də maddə yerində yazmalıyam. X minus 7 vırılsın, 30% 0,3 yazacaq. Deyir, burada da yazmalıyam ki, x minus 7. Bir də deyir ki, qaynatılarkən 3 litrdə su buxarlanıb. Çıxılsın, 3 yazmalıyam. Bərabərdir bu 0,4. Çünki 40%-də məhlulanıb. Baxın, qalan elə bir 7 litrin götürdüm. Qalan 7 litrin içərisində yenə də 30% maddədir deyə bunun 30%-ni tapmışam sürətdən. 0,3x çıxılsın, 2,1 bərabərdir. 0,4x minus 4. 0,1x bərabərdir 1,9, x də bərabərdir 19-a. X-i 19 aldıq. Bizə deyir ki, məhlulun əvvəlki miqdarını tapın. Əvvəl məhlulda x demişdi və 19 tapdı. Doğru cavabımız B variantı. 17 nömrəli tapışırıq. Demək, 17-ci nömrəli tapışırıqda zavod müəyyən vaxtda sifarişləri təfi verməyi nəzərdə tuturdu. Ancaq sifarişlərin həcmi sonradan 75% artdı. Artırıldı. Zavod əmək məhsuldarlığını 25% artırmaqla işçilərin sayını neçə faiz artırmalıdır ki, sifarişlər nəzərdə tutulan vaxtda təhvil verilsin. Tutaq ki, əvvəl yazıram ki, baxın, burada yazacağım əmək məhsuldarlığı. Burada yazacağım həcmi. Burada yazacağım demək, işçi sayı. Bunlar hamısını bir götürürəm. Dəyişən də yazsam eyni olacaq. Məsələn, x, y, z də desəm eyni olacaq. Çünki nisbətlərin tapacağım və burada faiz nisbətliyinə görə, yəni bizə elə də əhəmiyyət kəsb etmir. Yəni orada x, y, z yazmamız. İndi deyir ki, zavod əmək məhsuldarlığını 25% artırıl. 25% artırsa olur 1,25. Həcmi 75% artırıldı, olur 1,75. Demək, işçilərin sayını soruşur bizdən x deyir. İndi arasındakı asılıqlara baxaq. Baxın, bunlar arasındakı asılıq əmək məhsuldarlığı bu düzmü tanasibdir. Çarpaz vuracaq, burada da düzdür. Yəni, 1-i vuracağım, 1,75-ə vuracağım 1-ə, bərabər eləyəcəm. 1,25 vurulsun, 1 vurulsun x-a. X da buradan bərabərdir, 1,4 eləyər. Yəni, 1,4-də x bərabərdir, 140% deməkdir. 140% isə nə olub? 40% artırmaq lazımdır. Sifarişlə nəzərdə tutulan vaxt təhvil işçilərin sayını neçə faiz artırmaq lazım idi? 40% artırmaq lazım idi ki, nəzərdə tutulan vaxtda təhvil verilsin. Doğru cavabımız B variantı.
18-ci sual. Maya dəyəri 150 manat olan kostyum 20% qazancla, maya dəyəri 80 manat olan köynək isə 25% qazancla müştəriyə təhvil olunur. 150-dir. Demək, 20% qazancla, demək 150 vurulsun. 1,2-yə verilir. 80 manat olan isə 80 vurulsun 1,125-ə. İndi deyir ki, kostyum satış qiymətinə 10%, köynəyin isə 10%, köynəyin isə satış qiymətinin 9% endirmə edilərsə 2 malda neçə faiz qazanc əldə edilir? 1,2-yə təklif edir və buna da 10% deyir kostyumun satış qiymətinə 10% endirim eləyir. Yəni 0,9-a vuracam bunu. Və buna da 9% endirim elədiyindən 0,91-ə vuracam. Bərabərdir. Bunu tapaq. 80 vurmalıyam 1,25-ə. Alınan ədəd də vurmalıyam. Deməli 0,91-ə. Yəni bu 91 manat azaldılır. Bu isə 150-ni vuracağam 1,2-yə. Sonra vuracağam 0,9-a. Bu da satılı 162 manata. 2 malda neçə faiz qazanc əldə olunur? Demək, əvvəl 150-nin üzərinə gəlməli 80-i eləyir. Demək, 230 manat. Amma satışdan isə 162 üzərinə gəlsin 91 bərabərdir. 253 manat. Aralarındakı fərq nə qədərdir? 23-dür. Demək 23 bölünsün 230 vurulsun 100%. Bu da eləyər neçə? 10%. Demək neçə faiz qazanc əldə edir? 10% qazanc əldə edir. Doğru cavabımız D variantı. 19-cu sual. Kütlələri eyni olan 20%-li, 40%-li və bu spirt məhlulların eyni miqdarda götürüləri başqa bir qaba qarışdırılarsa neçə faiz spirt məhlulu alınır? Tutaq ki, deyək ki, x üzərinə gəlsin, x üzərinə gəlsin, x üzərinə gəlsin, x 4x-dir. 20%-i götürür 0,2x, üzərinə gəlsin 0,4x, üzərinə gəlsin 0,7x, üzərinə gəlsin 0,9x. Və bunu hesablayaq, 4x məxrəcdədir. Bu da eləyəcək 0,2 üzərinə gəlsin 0,4, üzərinə gəlsin 0,7, üzərinə gəlsin 0,9. Bu da eləyir 2,2x. Vurulsun 100%-ə, x-larımız gedər, bunu vuraram 100-ə, bölərəm 4-ə. Bu da eləyəcək 55%. Doğru cavabımız E variantı. Maddələr tapdıq, sürətdə yazdıq. Məxrəcdə bütün məhlulları cəmlədim, x götürmüşdüm məhlullara. Demək, 20 nömrəli tapışır. Kütlələr eyni olan bu spirt məhlulları verilmişdir. 40%-li məhlulun 50%-ini bu bir qabata görə qarşıdırsa neçə faizli spirt məhlulu alınır? Demək, 40%-li kütlələri eyni olduğundan x götürürəm. Olur 0,4x, 0,6x, 0,8x. Deyir ki, indi 40%-li məhlulun 50%-i götürülüb. 50%-i götürülübsə, gəl indi aşağıda məhlulu yazmalıyam da. 40%-li məhlulun 50%-i götürüb. Məhlul yerində nə yazacağım? 0,5x yazacağım. Əvvəlcə məhlullarımı yazım. 60% götürübsə 0,6x yazacağım. Demək, 60%-in 40%-i götürüb daha doğrusu. 40%-i götürüb 0,4x yazacağım. 80%-i məhluldan isə 0,7x. Məhlul yerində hamısını yazıram. İndi sürətdə nə yazmalıyım? 0,4x-lın 60%-i götürür. Birincidən 40%-i məhluda 50% götürür. Yəni bunu 0,5-ə vurmalıyım. Bu da eləyəcək 0,2x. Bu 0,2x. Üzərinə gəlinsin. Digərindən 0,6x-dan götürüblər ikinci məhludan, yəni 40% götürüblər. 0,4-ə vuracam. 0-dan %24x. Üzərinə gəlinsin. Deyir, sonuncu 80%-lədən isə 70% götürüblər. 0,8x-i də vuracam. 0,7-yə. 0-dan %56x. Bərabərdir. Bunu 100%-ə vurmalıyam. Hesablayandan sonra demək, 1,6x məxrəcdə alınır, sürətdə alınır. 0-dan %24-ün üzərinə gəlcəm 0,2, üzərinə gəlcəm 0-dan %56. 1 eləyir. X, yəni x-larımız gedər, qalar 100 bölünsün.
1 tam onda 6 beraberdir. Altmış iki tam onda 5. Doğru cevabımız neçə faizli spirt məhlulu alınır? Demək, x-larımız getdi, qaldı 1 bölünsün 1.6. Bunu 100% vurdum və aldıq 62.5%. Doğru cevabımız E variantı. Sonuncu sual idi. Dinlədiyiniz üçün təşəkkürlər.